Bugün Bakı Apellyasiya Məhkəməsində iyulun 14-də orduya dəstək yürüyüşündə iştirak edən Mehdi İbrahimovun, Ramin Nağıyevin, Seymur Əhmədovun və İsmail Məmmədovun məhkəmə prosesi keçirilib. Vəkillər Agil Layış, Elçin Sadıqov və Bəxtiyar Hacıyev müvəkkilləri barədə verilmiş 3 aylıq həbs qətimkan tədbirinin ləğv olunması ilə bağlı vəsadət qaldırsalar da təmin edilməyib. Həbs olunanlar dövlət çevrilişinə cəhd, əmlakin zədələnməsi, pandemiya əleyhinə qaydaların pozulması maddələri ilə ittiham olunurlar. İttiham olunan Mehdi İbrahimov və Ramin Nağıyevin COVID-19 daşıyıcısı olduğu deyilir və onların müşahidə altına alındığı bildirilir. Bugün məhkəmədə Nağıyev Ramin Zəkirulluoğlunun barəsində seçilmiş həbs qətimkan tədbirinin ləğv olunmasına dair məhkəməyə şikayət ərizəsində müraciət etmişdi. Məhkəmədə onun iştirakı təmin olunmadı və eyni zamanda arayış almışdılar ki, o xəstədir və hal-hazırda tibb müəssisəsində yerləşdirilib və onun onlayn prosesdə, onlayn qaydada iştirakın təmin olunmasını məhkəmədə xahiş etdik və məhkəmə bunu təmin etməlidir və qeyd etdik ki, hal-hazırda bizim avadanlıqlarımız buna imkan vermir. Nəticədə onun iştirakı olmadan prosesin keçirilməsini məqbul hesab etdi məhkəmə. Şikayət təmin olunmadı. Yəni onun barəsində seçilmiş həbs qətimkan tədbirinin dəyişdirilməməsi barədə qərar qəbul edildi. Ramin Nağıyevə fiziki işkəncə verildiyi deyilir. Bununla bağlı məlumatınız var mı? Yəni bununla bağlı mənim məlumatım yoxdur və özünü görmək imkanım da olmayıbdır. Hal-hazırda o bildiyiniz kimi müalicə müəssisəsində yerləşdirilib və istənilən halda vəkil kimi bu nisbətən görüşlərimizə də məhdudiyyət olacaq. Əgər doğrudan xəstədirsə, bunu məntiqli hesab etmək olar. Amma ki, yenə deyirəm, onun fiziki durumu barədə, səhhəti barədə heç bir məlumata malik deyiləm. Yəni iddia olunur ki, yəni koronavirusa yoluxub və hal-hazırda intensiv müalicə altındadır, həkim nəzarəti altındadır. Hansı maddələrdən suçlanırdı? Yəni əsas olan orada, yəni əsas maddələrdən biri, yəni bilə-bilə COVID-in yayılmasıdır və eyni zamanda ixtişaşlardır və eyni zamanda əmlakın məhv olunmasıdır. Məhkəməyə arayış təqdim olundu ki, şəxs COVID-19 virusunun daşıyıcısıdır və hazırda da müalicə alınır. 3 saylı cəzaçəkmə müəssisəsindən göndərilmiş arayış edib. Buna əsaslanaraq məhkəmə iclasında kiçik bir müzakirələr keçirildi. Prokurorluq orqanı nümayəndəsi və istintaq orqanı nümayəndəsi bildirdi ki, həmən vəsadətimiz əsasızdır və məhkəmə buna görə məhkəmə şikayətini dəlillərinə keçdi. Biz de əsaslandırmış şikayətlərimizi təqdim edirik məhkəməyə. Bildirdi ki, ümumiyyətlə bu cinayətin xarakteri, spesifik bir cinayət xarakteri daşıyır və maddi normal təkibin alamətlərinin yaranması üçün yalnız bir hal mövcuddur. Şəxs virus daşıyıcısı olduğunu bilməli idi. Yəni ki, bu bilməli idi deyəndə qeydiyyatdan keçməli idi. Bir yardım göstərilmiş şəxs olmalıdır. Lakin bu bizim bugünkü gündə məhkəmə qarşısında əsaslandırılmış arqumentlərdən də biri odur ki, şəxs virus daşıyıcısı olmasını yalnız polis tərəfindən saxlandığından sonra bilibdir. Buna qədər bunun hər hansı bir belə deyək də, simptomu olmuyubdur, bu xəstəliyin daşıyıcısı olması barəsində məlumat olmuyubdur. Ona görə də hesab edirik ki, bu maddi hüquq normalının onun barəsində tətbiq olunmasının əsasları, hüquq əsasları yoxdur. Digər tərəfdən biz indi bunu gələcək məhkəmələrdə də əsaslandıracağıq və hesab edirik ki, bunun əməlinə hüquqi qiymət verilərkən bəraət verici əsaslarla gələcəkdə bəraət hökmü çıxarılacaq və yaxud istintaq vaxtı icraatı xitam ediləcək. Bunun atasının da həbs olunmasını nəzərə alaraq məhkəmə iclasında xahiş elədik ki, yəni bir ailə üzvlərinin, iki nəfəri, bir ailədən iki nəfərin həbs olunmasını nəzərə alaraq bunun barəsində humanizm prinsiplərinin əsasən, ədalət prinsiplərinin əsasən həbslə bağlı olmayan cəzanın tətbiq olunması zərurəti yaranmışdır. Ona görə xahiş edirik ki, heç olmasa qətimkan tədbirin növü dəyişdirilsin. Məhkəmə hesab elədi ki, bizim verdiyimiz şikayət əsasızdır. Buna görə də apellyasiya şikayətimiz təmin olunur. Siz ancaq Mehdi İbrahimovun vəziyyəti ilə bağlı bir Mehdi İbrahimovun vəziyyəti ilə onu birinci instansiya məhkəməsində gətirilərkən görmüşəm. Normal bir şəxs kimi məhkəməyə gətirildi. İlkin olaraq məhkəməyə gətirilməsi COVID-19-un xas olan əlamətləri özündə əks etdirilirdi. Çünki mən ondan soruşdum ki, sənin
yüksək hərarətin. Dedi, yox, yüksək hərarətin yoxdur. Ondan sonra onu gətiriləndə onun xüsusi geyimi də yox idi. Sonradan məhkəmə iclasında onun xüsusi geyimi deyilmişdi. Ona görə Mehdi İbrahimovun COVID-19 daşısının olması üçün müdafiə tərəfindən əsaslı şübhələr yaranmışdı. Biz də bunu məhkəmələr əsaslı argument kimi təqdim etdik ki, yəni ilkin olaraq bu şəxsin COVID-19 daşısı olması artıq şübhə altına alınır. Çünki onun gətirilməsi xüsusi geyimlərdən istifadə olunmamışdır. İttiham olunan İsmail Məmmədovun anası deyir ki, oğlu psixoloji xəstədir, orduya dəstək yürüşündə Milli Məclisdə etdiyi hərəkətləri şüurlu şəkildə etməyib. Mən bilməmişəm də, evdə olmamışam. Qızım deyir ki, ay İsmail, hara gecirsən? Deyir, gecirən mitiqə. Qızım da deyir ki, İsmail, getmə mitiqə. Bir də getmə mitiqə. Deyir, oxu, gedəyişəm. Sonra siz də mənə bağışınız istəyirəm. Hansı bir başqaların sözünə baxdır, gedir mitiqə, gedir Milli Məclisin qapısına təfif vurubdur. Təfif vurubdur. Düşün mü kameralara, görünür mü? Kameradan telefonda görmüşəm. Başında təzyiqi olubdur, davli, birinci oğuşağın başında təzyiqi olub, davli nəsi olub, həm də nerv oluşu uşaqdır. Ona da misal üçün, yəni ona üçün nerv patologda baxır. Ondan sonra psixiatrdə baxır ki, buna əsgərə getmək olmaz. Niyə görə? O uşaq ruhu xəstədir.